Salam əziz izləyicilər, dəyərli müştərilərimiz, Barmaq Kombi təmiri üçün müştərimiz müraciət edib, kombin təmiri üçün yaxınlaşmışdıq, problem 0-3 xətası idi. 0-3 xətası isə kombimizdə havalandırma sistemindən bağlı olan xətadır. Yəni, bu hissədə yerləşən fan motor, hava datçıqı, kulaka, qaz klapanı, yon çubuğu bunlarla bağlı olan problemlərdən yaranan xəta kodudur. Problem fan motorumuzda idi. Fan motorumuz təmir olundu. Sonradan kombini qoşduqdan sonra isə kombimiz qaynama verdi. Yəni, sirkulyasiya getmədiyini aşağıladıq. Sirkulyasiya getməməyinin səbəbi də pompanın xarab olmasıdır. Pompa bağlıb. Və ona görə də kombimiz düzgün sirkulyasiya eləmir. Yəni, dövriyə düzgün getmirdi. Ona görə də kombimizin pompasını dəyişəcəyik, yeni pompa qoyacaq və ondan sonra kombimiz işlək vəziyyətdə müştərimizə təhvil veriləcək. Kombilərin təmiri, istənilən növ kombilərin, bəzi 4-5 model xaric olmaqla, hansı ki, Simi, Daivo, Warmhouse, bu model kombilər xaric olmaqla qalan bütün kombilərin təmiri, yuyulması, radiator sisteminin sökülmədən 7-8 satması və təzyiq qıran aparatından yuyulması, yəni bütün xidmətlərimizdən yararlana bilərsiniz. Həmçinin paltar yuyan təmiri ilə bağlı da eynən videonun altında, alt qismində yerləşdirilən nömrələrlə əlaqə saxlayıb xidmətlərimizdən yararlana bilərsiniz. Videonu bəyənməyi və qismində suallarınızı yazmağı unutmayın. Kanalına abunə olmamışsınızsa, kanala da abunə olun. Bu cür videoların ardı gəlsin.